Это наш. Donetsk vilayətinin işğaldan azad edilən liman şəhərində işğalçılar xeyli sayda döyüş texnikasını və silah sursatı atıb qaçıb. Görüntülər Telegram kanallarında yayılıb. Ukraynalı döyüşçülər bu qədər texnika və sursatla kiçik bir ölkənin ordusunu silahlandırmağın mümkün olduğunu deyir. Zetka tashit zetku. НГУ вже затрофеїла. Ми трошки не вспіли. Ех. Да. Щоб всі розуміли, що танчик був не наш. Зе... Ладно, не буду ругатися, написано. Уже наш. Уже наш. Еще совсем немножечко БКшечки. Этим можно вооружить какую-нибудь маленькую армию Люксембурга.